Rəşad Sadıqovun yeri məlum elə belə vəziyyətlərdə demək olar. Amma Admir Teli kimi standart vəziyyətlərdə fərqlənə biləcək futbolçumuz da var. O da artıq rəqibin cərimə meydançasındadır. 17-ci dəqiqə hakimin işarəsini gözləyirik. Top birbaşa qapıya vuruldu və gol! Mükəmməl gol! 17-ci dəqiqə! Qarabağ 1-0 öndə Çumbinyo! Çumbinyo mükəmməl gol! Hesab açıldı! İnanılmaz gol! Hər kəs topun qapı qarşısına ötürüldüyünü gözlədiyi bir halda Çumbinyo tam fərqli qərar qəbul elədi və mükəmməl gol 17-ci dəqiqədə Qarabağ hesab açır. 1-0 dəfələrlə izləməyə dəyər. Çumbinyo dəfələrlə izləməyə dəyər bu qolu. Bravo Çumbinyo. 28 yaşlı Braziliyalı futbolçu hesabı açır. Bu da həmin qol. Məsafə uzaq amma mükəmməl zərbə. Nicolas Velani nəhayət ki məyus etdi. Amma